Mən Bədolov Raqif, Akiboğlu, Satırın rayonlanan. Gəlmişəm 10 gündür burada, 28-də qalıram. Yəni, gedəcək yerim yoxdur. Xahiş edirəm mənə, kim səsimi qulaq asırsa, mənə kömək etsinlər. Siz probleminiz nədir? Mənim problemim, mən ki qızım var, özüm Ağzəbədi rayonlanan. Gəlmişəm, özüm Satır rayonlanan, Ağzəbədi rayonunda ailə həyatı qurmuşam. İki qızım var, qızlarım adı Zəhra, Zeynabdır. Onlar üçün mən 10 gündür işdə axtarıram. Burada 28-də asusuz yatıram. Xahiş edirəm mənə işdən bağlı kömək etsinlər. Mən oxumağım yoxdur, amma təmizli işi ya da bacara bilirəm. Haralara müraciət edirəm siz işdən bağlı? Mən bir-iki yerə müraciət etmişəm. Sənətim olmadığına görə mənə işə qəbul etməyiblər. Xahiş edirəm mənə kömək edin. Yəni, sıxılmaz vəziyyətdə qalmışam. Hətta özümü 10 gündür buradayım, özü intihar etmək istəyirəm. Çünki mən yaşaya bilmirəm. İstəyirəm ki, işləyim, bağlarıma çörəklı qazanım. Bəs uşaqlarımıza indi kim baxır? Nəyindən dolanırlar orada? Heç uşaqlarıma heç kim baxmır. Yoldaşım qalır. Yəni, yoldaşım da heç yerdə işdən bilir. Yəni, necə deyim, kasıb ailədir, kasıb ailə. Yəni, heç yerdə işdən bilir yoldaşım. Amma mən elə başımı götürüb çıxmışam Bakıya, yəni işləməyə.